biraz özünü zirək kimi göstərən insanlar insanların o hərisliyindən mahiranə sui-istifadə edirlər. Tarixdə bunun bariz nümunəsi Muaviyə əleyhillən əvəl əzab. Cöhdə İmam Həsən əleyhissalamın xanımı, onun vasitə, öz xanımı vasitəsilə zəhərlənibdi İmam Həsən əleyhissalam. Onu necə vəd vermişdi, necə hərisliklə? Dedi, əgər sən bu işi görsün, səni oğlum Yezdə alacaq və sənə küllü miqdarda pul məbləğ ki, boyun almışdı. Əl-qissə, əl-qərəz mövzumuz o deyir, amma orada da hərislik keçirdi ya, hədisin izahına görə onu qeyd edirəm. İmamı, behiş cavanlarının ağasını, o imam ki, Peyğəmbər salavatullahı gələndə ayağına qalxardı. O imam ki, Peyğəmbər salavatullah namaz qılanda, kürəyinə minəndə səcdəni o qədər uzadardı ki, könül xoşluğu ilə döşsün. Bir sözlə, dövrün imamı, zamanın imamı hərisliyi gör, səbəb oldu ki, belə bir şəxsiyyəti öldürsün. Elə ki, işini tamam elədi, gəldi qəsrə saraya Muaviyə əleyhillənə əzabın yanına. Muaviyə dedi, al o pul məbləğ miqdar ki, demişdim, olsun sənin. Bu işi gördün. Axrican tamamla. Amma səni oğlum Yəzidlə evləndirə bilmərəm. Deyir, axı, bə söz vermişdin. Dedin, həm belə, həm də məbləğ birini. Deyirsən, bu dünya malı qarşılığında dövrün zamanın imamını əgər zəhərləmisənsə, bir gün bunun qarşılığında oğlum Yəzdi də zəhərləyə bilərsən. Yəni, görürsünüzmü, hirs, hərisliyə görə necə su istifadə edib sonra lazımsız əşya təki, fiqur kimi istifadə edilir və kənara qoyulur.